Salam əziz izləyicilər, bugün daha uğurlu bir nəticəmi sizinlə paylaşacağım. Lalə xanım bizi müraciət edəndə, hər iki gözündə yüksək dərəcəli mürəkkəb miopik astigmatizmlə əziyyət çəkirdi və görmə faizləri çox aşağı idi. Ekzaymerdən sonra hal-hazırda 100% görməsi var. Öz təəssüratlarını sizinlə paylaşacaq. Mən Lalə uşaq yaşlarından uzaq görmədən əziyyət çəkirdim. Orta məktəbə gedərkən artıq bunu kəşf eləməyə başladım ibtidai sinifdə oxuyarkən və bu yaşıma qədər demək olar ki, eynədən istifadə eləmişəm və çox əziyyət çəkirdim. Bir yaxınımın tanışı məsləhəti ilə Gülşən doktorun qəbuluna gəldim və əməliyyat oldum. Əməliyyat çox uğurla başa çatdı. Demək olar ki, ağrısızdı, çox konfortlu keçdi və hal-hazırda İynələrdən azad olmuşam, çox xoşbəxtəm və ona çox təşəkkür edirəm, minnətdaram, yaxşı ki varsınız, sizin sayənizdə hər şeyi iki gözümlə görürəm.